Kürdəmir rayonu Molla kənd kəndi ərazisində keçən hissəsində 2004-cü il təvəllüdlü Usubov Aqil Şahverdi oğlunun axtarışları başa çatıb. Fövqəladə Hallar Nazirliyindən bir qaza verilən məlumata görə Aqil Usubovun meydi kiçik həcmli gəmlərə nəzarət və sulardan xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən tapılaraq çaydan çıxarılıb və aidiyyəti üzrə təhvil verilib. Allah rəhmət eləsin.